alan müəllimlər və abditentlər dünən Facebook səhifəsində, Instagramda, WhatsApp qruplarında paylaşdığım bir suala aydınlıq gətirmək istəyirəm. Əslində e, sual ilk baxışdan asan görünür, e, sadəcə olaraq biraz diqqət tələb edən sualdır. Deməli, burada hamını çaşdıran bir məqam var idi, qoca sözü. Əksər tələbələr və müəllimlər suala düzgün cavab yazmamışdılar, amma düzgün cavab yazanlar da təbii ki var idi. Deməli, burada bizdən istəyir, vergülə qədərki hissədə hansı nitq hissələri işlənmişdir? Təbii ki, ilk baxışdan baxırıq. Mən əvəzlik, nə qədər əvəzlik bilirik ki, sual əvəzlikdir. Sual əvəzliyi əsas nitq hissələrinə verdiyimiz bütün suallar sual əvəzliklərdir. Sonra B variantına nəzər saldıq. Sifət, qoca, sifət, olmaq fel. Çoxları çox əminliklə B variantını götürmüşdülər və demişdilər, başqa variant ola bilməz. Amma bir şeyi yadınızda saxlayın ki, burada işlənən qoca olmaq mürəkkəb tərkibi feildir. Bir nitq hissəsidir, yəni feildir. Qoca olmaq, uşaq olmaq, dost olmaq, yaşlı olmaq, pis olmaq. Bular hamısı mürəkkəb tərkibi feildir. Ona görə biz bunu bir nitq hissəsi olaraq, feil olaraq götürməliyik. Düzdür, olmaq sözünün e, müstəqil işlənən versiyaları var. Məsələn, deyirəm ki, şəkildə olmuşdum, nə etmişdim, olmuşdum, harada? Şəkildə. Yəni olmaq felinin yanında e, məkan-mənşəli sözlər gələndə müstəqil işlənə bilər. Və ya xud deyirik ki, məsəl üçün deyirik ki, iclasda olmuşdum. Nə etmişdim, olmuşdum, harada? İclasda görsüz, müstəqil işlənir burada. Amma burada işlənən qoça olmaq mürəkkəb tərcib feildir. Biz bunu bir nitq hissəsi kimi götürürük və cümlə üzvü kimi də, bir cümlə üzvü kimi götürürük. Deməli, bizim cavabımız burada D variantıdır. Əvəzlik, əvəzlik, fel. Mən əvəzlik, nə qədər, əvəzlik gözə olmaq da deməli mürəkkəb təkbib feildir. Amma bu testdə bizə bir tələ qurulmuşdu B variantında. Əvəzlik əvəzlik qocanı sifət götürmüşdülər, olmağı da ayırıb fel götürmüşdülər. Bizim düzgün variantımız D variantı oldu. Əksər e, müdavimləri, müəllimləri, tələbələri də çaşdıran burada qoca sözü olmuşdur. Deməli, e, sonda onlayn dərslərimiz haqqında məlumat vermək istəyirəm. E, biz e, Azərbaycan dilindən iki qrupla dərslərimizə başlamışıq. Bir qrupla artıq isim bölməsindeyiz, digər qrupla yeni başlamışıq e, vurğu bölməsindəyik, vurğudayıq, daha doğrusu fonetikadayıq. E, ədəbiyyat e, qrupu ilə də dərslərə e, yanvar ayının içindən başlayacaq.